Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr olunmuş 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 56-nı açırsınız. Bu səhifədə 2-ci bölməyə aid ümumiləşdirici tapşırıqları işləyəcək. Bax, burada olan bütün tapşırıqların hamısını dənə-dənə, heç birisini ötürmədən işləyəcək. Amma dərsə başlamazdan əvvəl istəyirəm sizə dərslərimizlə bağlı, hazırlıqlarımızla bağlı qısaca məlumat verim. Baxın, bizim hazırlıqlarımız, yəni 5-ci, 6-cı, 7-ci və 8-ci siniflərə əhatə edir. Yəni 5, 6, 7 və 8-ci sinif şagirdləri üçün video dərslərlə hazırlığımız var. Hazırlığımız baxın bu şəkildədir. Siz bizim hazırlıqlarımıza qoşulduğunuz zaman sizin üçün yəni saytımızda 2vur2.az saytında belə deyim də bu videolar hamısı aktivləşir. Yəni belə bir hesabınız olur. Bura daxil olduqda həm belə deyim, dərsliyin ətraflı şəkildə bütün səhifələrində olan bütün tapşırıqların ətraflı şəkildə video izahı var. Sonra, belə deyim, hazırlıqlarımızda dərslikdən əlavə həm Namazovun, həm də Dimin izahı var. Yəni, məsələn, 7-ci sinif Namazovun, bax, bütün səhifələrinin və hər səhifəsində olan bütün tapşırıqların izahı var. Yəni, heç bir tapşırığı ötürmədən hamısını bir-bir izah etmişəm. Dimin də, həmçinin dim birinci hissə, dim ikinci hissə, bax, bütün səhifələrin hamısının video izahı burada var. Bəzən bizdə yazırsınız, həm rəylərinizdə görürəm, həm də bizə yazırsınız ki, Namazov və Dimin də video izahı olsun. Namazovun da Dimin də video izahı var, amma hazırlıqlarımızda var. Yəni, siz bizim hazırlıqlarımıza qoşulsanız, bunları əldə etmiş olacaqsınız. Burada çoxlu sayda sınavlarımız da var və eyni zamanda həmin sınavların video izahı da var. Əgər hazırlıqlarımıza qoşulmaq istəyirsinizsə, 77 325 70 77 nömrəsi ilə əlaqə saxlamağınız kifayətdir. Hazırlığımızın bəs aylıq ödənişi nə qədərdir? 15 manatdır. Yəni siz 15 manat ödəniş etməklə artıq bizim hazırlıqlarımıza qoşulmuş olursunuz. Bir daha qeyd edirəm, bu nömrəyə yazın. Şəms xanım sizə hazırlıqlarımızla bağlı ətraflı şəkildə məlumat verəcək. Belə, gəlin keçək dərsə. Birinci tapşırığa baxıram. Çalışma nömrə 1-də nə deyir? Deyir ki, Nərminin kitablarının sayı Sevilin kitablarının sayından çox, Əhmədin kitablarının sayından isə azdır. Sevilin 12 kitabı var və bu Əhmədin kitablarının sayının 60%-nə bərabərdir. Nərminin ən az və ən çox neçə kitabı ola bilər? Burada deyəndə dilim dolaşdı. Deməli, baxın, söhbət kimlərdən gedir? Nərmindən, Sevildən və Əhməddən. Düzdür? Bax, deyir ki, Nərminin kitablarının sayı, gəl Nərmini ortada yazaq, çünki Nərmini digərlərlə müqayisə edib. Deyir, Nərminin kitablarının sayı Sevilinkindən çoxdur. Yaxşı, onda Sevilin kitablarının sayına çoxdursa, belə bu işarəni qoyacaq da Nərmin çoxdur. Amma deyir, Əhmədin kitablarının azdır, onda Nərmini Əhməddən az eləyəcəm, bax belə. Sonra deyir ki, Sevilin 12 kitabı var. Yaxşı, bax, burada Sevilin kitabı 12-dir. Düzdür. Deyir, bu, Əhmədin kitablarının sayının 60%-nə bərabərdir. Biz Əhmədin nə qədər kitabı var bilirik? Yox. Deyək ki, Əhmədin kitablarının sayı X-dir, məsələn. Ya da ki, elə ə yazıram. Məsələn, Əhmədin kitablarının sayını ə yazıram. Bax, bu, Əhmədin kitablarının sayının 60%-i, yəni mən bunun %60-ı, %60-a vursam, bu nə eləyəcək? Sevilin, çünki deyir ki, Sevilin kitabı 12 nədir? Bu da Əhmədin kitablarının 60%-idir. Deməli, Əhmədin kitablarının 60%-ini tapsam, Sevilin kitablarının sayı, yəni 12 eləyəcək. Bu sıfırdan bu sıfırı ixtisar aparıram, 6 və 12-ni ixtisar aparıram. Əhmədin kitablarının sayı neçə edir? 20 edir. Bax, bura yazdım 20. N da qalır ortada. N kimdir? Nərmin. Deməli, Nərminin kitablarının sayı 12-dən çox, 20-dən azdır. Nərminin onda ən az neçə kitabı ola bilər? Ən az Nərminin 12-dən çox, 13 kitabı. Nərminin 12-dən 15 kitabı ola bilməz ki, kitab sayı natural ədədlər olmalıdır. 12-dən sonra gələn natural ədəd 13-dür. Bəs Nərminin ən çox kitablarının sayı neçə ola bilər? 20-dən bir dənə az. Yəni, 19. Belə, ən az 13, ən çox 19. Yəni, belə. Tapşırığımız bundan ibarət idi sadəcə. Keçirik ikinci tapşırığımıza görə 2-də nə deyir? Aha, ikinci tapşırığımızda deyir ki,
9 tam dövrdə 5 və 9 tam 1554 ədədlər arasında yerləşən bir neçə ədəd yazın. Baxın, nəyinə nəyin arasında? 9 tam dövrdə 5 ilə nəyin arasında? 9 tam 1554-ün arasında. Gəlin bunu açıq şəkildə yazaq. Bu nə deməkdir? 9 tam, elə bil ki, burada 5-lər sonsuz sayda dövr edir. 5-lər sonsuz sayda dövr edir. Bax, bunun arasında yerləşən ədədləri yazmaq lazımdır. Bundan sonra da təbii ki, sıfırlar dövr edir, amma biz onları yazmırıq. Gəlin, baxın, bu kiçikdir də. Müqayisə eləsək, bir dənə buna baxın. Bax, müqayisə eləsək, tamlar eyni. 5, 5, 5, 5. Burada 4, burada 5-dir. Deməli, 4, 5-dən kiçik olduğu üçün bu kiçikdir. Gəlin, kiçiyi birinci yazaq. 9 tam, 5, 5, 4. Sonra da 0-lar sonsuz sayda. Burada elə bir 0 var. Deməli, mən bundan bu birisi ədədin arasında yerləşən bir ədəd yazmalıyam. Düzdür. Bunlar, bu arada yerləşən ədədlər yazmalıyam. Bax, burada nə ola bilər? Elə bil ki, bunu oxudan yazıram. Elə bil, burada yazdığım ədəd burada olacaq. Bax, burası bir neçəsini yazacağım deyə aşağıdan yazdım. Məsələn, 9 tam 5, 5, sonra 4 gəlir də. İndi məsələn, mən bu 4-ün yerinə 5 yazsam, 5 yazsam. Əslində yaza bilərəm 5. Bax, bunu yaza bilərəm. Gəlin yazaq. 9 tam 1555 yuxlayaq. Baxın, bu sol tərəf ödənir. Baxıram, tamlar eyni. 5, 5, 4, 5, 5, 5. Baxın, bu 5, 5-dir. 4, 5-dən kiçikdirsə, deməli, sol sağdan həqiqətən də kiçikdir. Gəlin, o birisi tərəfi də yuxlayaq. Bu tərəfi də yuxlayaq. Bax, burada sıfırlar var. Bax, buracan eynidir, düzdür, amma buradan sonra 0 gəlir, burada 5 gəlir. 5 sıfırdan böyük olduğu üçün sağ tərəf böyüdür. Sonra bəs nə ola bilər? Məsələn, sonra ola bilər, gəlin artıq bunu silək. Çünki bir neçəsini yazacağıq, ona görə sildim. Sonra məsələn, ola bilər. Bir dəqiqə bunu silim. 9 tam 5, 5, 4, 9 məsələn. Baxın. Həqiqətən də, bax, 9, 5, 5, 4 bura qədər eyni gəlir. Amma buradan sonra bu 0-dır, bu 9-dur. 9 böyük olduğu üçün sağ tərəf böyükdür. Sonra bu birisi tərəfi müqayisə etdikdə, 5, 5, 5, 5. Bu 4-dür, bu 5-dir. Sağ tərəf artıq kiçik olur. Bax, belə. Belə, yəni bu cür tapırsınız. Keçirik növbəti 3-cü tapışırığa görə 3-də nə deyir? Deməli, çalışma nömrə 3. Nə deyir? Deyir ki, A bərabərdir 5 tam dövrdə 1 və B bərabərdir 2 tam 100.000-də 12.589 ədədləri verilib. A plus B cəmi hansı 2 qonşu natural ədədlər arasında yerləşir? Gəlin, baxaq. Oxuduqca yavaş-yavaş gedəcəm. Deməli, A bərabərdir 5 tam dövrdə 1. B bərabərdir 2 tam 100.000-də 12.589, düzdür. A plus B cəminin hansı 2 qonşu natural ədəd arasında yerləşdiyini bizdən soruşur, düzdür. Bax, bunu necə edirik? Baxıram ki, məsələn, A ilə B cəminin ən böyük və ən kiçik qiymətini tapıram. A ən kiçik 5 ola bilər, B ən kiçik 2 ola bilər, 5 ilə 2-nin cəmi 7-dir. İndi 5 tam 10-da 1, 5 tam neçəsədir də, indi bu nəyə yaxınlaşır 6-ya? Deməli, A-nın ən böyük qiyməti 6-dır, 2 tam neçəsə, indi B nəyə yaxınlaşır 3-ə? Deməli, 6 üstə 3, bu da eləcə 9. Deməli, A plus B cəmi 7 və 9 arasında yerləşir. İndi gəlin növbəti variantlara baxaq. Birinci varianta baxıram. Birinci variantda deyir ki, Birinci variantda deyir ki, A və B ədədlərini 0 tam 10-da 1, 0 tam 100-də 1, 0 tam 1000-də 1 dəqiqliklə yuvarlaqlaşdırmaqla A plus B cəminin
daha dəqiq sərhədlərini müəyyən edin. Sərhədlər onluq kəsirlər də ola bilər. Aha. Deməli deyir ki, məsələn, birin A bəndində deyir ki, 0,1 dəqiqlikdə yuvarlaqlaşdır. Yəni ki, bu A ədədi yoxdur. Bax, burada elə bil ki, 5-dən 1-lər dövr eləyə gedir də, düzdür. Mən bunu 1/10 mərtəbəsinə qədər yuvarlaqlaşdırsam, 1-dən sonra 1 olduğu üçün bu 1 olduğu kimi qalacaq. Ədədimiz 5,1 olacaq, düzdür. İndi mən B-ni də 1/10-lərə qədər yuvarlaqlaşdırsam, 1-dən sonra 2 var, 1 yenə olduğu kimi qalır, cavab olur 2,1. A plus B-nin təqribi qiyməti olacaq nə? 5,1 üstə gələ 2,1, yəni 7,2. İndi bu A plus B cəminin 7,2 nə ilə nəyin arasında yerləşir? 7,1 ilə 7,3-ün arasında yerləşir və salam. İndi gəlin B bəndinə baxaq. Bu qalsın. Bunu silib B bəndini yazaq. Yəni birinci variantın B bəndini yazaq. B-də isə 0,1-lər. Aha, 1/100-lər mərtəbəsinə qədər yuvarlaqlaşdıracağam. Bax, burada bura qədər, burada da bura qədər. Onda A-nın təqribi qiyməti olacaq 5,11. B-nin təqribi qiyməti olacaq nə? 2-dən sonra 5 olduğu üçün olacaq 2,13. Bəs A plus B-nin təqribi qiyməti nə olacaq? 5,11 ilə 5,13-ü cəmləyəcəm, 10,24 edəcək. Deməli, A plus B nə ilə nəyin arasında yerləşəcək? 10,25 ilə 10,23-ün arasında yerləşir. Yəni, daha dəqiq sərhəd dediyi üçün bu şəkildə yazdıq. C-də nə deyir bəs? C-də də deyir ki, 1/1, 1/1-lər mərtəbəsinə qədər yuvarlaqlaşdıracağım. Bax, burada bura qədər, burada da bura qədər. Onda A-nın təqribi qiyməti olacaq 5,111. B-nin təqribi qiyməti olacaq. Bax, 5-dən sonra 8 var. 5, bir rəqəm artıb olacaq 6. Onda A plus B-nin təqribi qiymətini tapaq. 5,111 ilə 2,126-nı topluyorum. Təqribən cavabımız 7,237 edir. Onda A plus B cəmi 7,238 ilə 7,236 arasında yerləşir. Bir də baxım, 7,236 ilə 37 arasında yerləşir. Yox, 37-36 ilə 38 arasında yerləşir. Bəli, düzdür. İndi gəlin ikinci varianta keçək. Bunu silim. Aha. İkinci variantda deyir ki, A və B ədədlərini 0,1 dəqiqliklə yuvarlaqlaşdıraraq A minus B fərqinin tam sərhədlərini müəyyən edin. Aha, tam sərhədlərini deyir. Yəni, burada tam ədədləri yazacaq da. Məsələn, yuxarıda qonşu, belə deyim, onluq ədədlərlə yazdıq tam sərhədləri. Çünki dəqiq sərhəd deyirdi. Amma burada tam sərhədlərini yazacaq. Gəlin A ədədini 0,1 dəqiqliklə yuvarlaqlaşdıraq. 10,000-lər mərtəbəsi bax buradır. Onda bizim təqribi ədədimiz 5,10,111 olacaq. B ədədimizdə təqribən 10,001 bax buradır. 8-dən sonra 9 var. 8, bir dənə artıb olur 9. Bir dənə baxım. 2,1,2,5,9. Aha, bizdən A minus B-ni soruşur. Düzdür. Onda A minus B-nin təqribi qiyməti tapanda 5,10,111-dən çıxacam. 2,10,1259-u cavabımız da edəcək 2,10,9851. Və bu A çıx, B fərqi hansı tam ədədlər arasında 2,nəsə? Bax, ədəd oxum gözümüzün qabağına gətiririk. 2,nəsə nə ilə nəyin arasında yerləşir? 3 ilə 2-nin arasında. Deməli, tam sərhədlər 2 və 3 olmuş olacaq. İndi isə növbəti. Keçək 3-cü varianta. Görək 3-cü variantda nə deyir? 3-də də deyir ki, B çıx A fərqinin
Onluq kəsr olan bir neçə sərhədini və ən yaxın tam sərhədlərini yazın. Aha, ümumiyyətlə B çıxanı deyirdi, yəni demir yuvarlaqlaşdır. Məsələn, burada deyirdi yuvarlaqlaşdır, sonra tap sərhədlər, amma burada yuvarlaqlaşdırmadan dediyi üçün mən heç nə B çıxanı tapacağım. Düzdür, biraz mürəkkəb olacaq, amma olsun. Bax, bu 5 tam dövrdə bir adi kəsrə çevirdikdə 5 tam 9-da 1 edəcək. Çıxılsın, bu birisini də adi kəsrə çevirsəm 2 tam 100 mində 12.589 bərabərdir. Ortaq məxrəcimiz nə olacaq? Ortaq məxrəcimiz 900 min düzdür. Burada olacaq 100 min. Burada olacaq 9. 5 tam 900 min də 100 min. Baxım görüm sıfırları düz yazdım. Hə, çıxılsın. 2 tam 900 min də. Deməli, 12.589-u vursam 9-a 113.301 edəcək. Amma görsünüz, bu kəsr hissə, bu birisi kəsr hissədən balacadır. Birinci ədəd ikincidən böyük olsun, kəsr hissələri balacadır. Birincinin kəsr hissəsi ikincidən balacadır. 5-dən 1 tam götürürəm. Və biz nə edirik? 900 minin üzərinə 100 min gəlirik. O da edəcək. Bir dəqiqə 900 min, hə, o da edəcək 1 milyon. Çıxılsın 2 tam 4-dən 2-ni çıxıram 2, məxrəcimizdə 900 min və 1 milyondan da çıxacam 113.301-i. 886.699. 886.699. İndi cavabımız belə deyəndə B çıx A fərqini bu aldıq, düzdür? Deməli nə deyir? Deyir bir neçə, nə deyir? Deyir, onluq kəsr olan bir neçə tam sərhəddini və ən yaxın tam sərhəddini, bir neçə sərhəddini, bir də həm onluq sərhəddini, həm də tam sərhəddini yazacaq. İndi bu aydın məsələdir ki, bax, söhbət B çıx A-dan gedir də, B çıx A. Nədir bu? 2 tam nəsə? İndi 2 tam nəsə 3-dən 2 arasında yerləşir. Tam sərhəd budur. Onluq sərhəd də ki, necə tapılacaq? Baxın, onluq sərhədi necə tapılır? B çıx A-dan söhbət gedir. B çıx A nədir? 2 tam 900 mində 886.699. İndi bu nəyinlə nəyin arasında yerləşəcək? 2 tam. Məxrəcimizə eyni eləyirəm ki, rahat tapa bilim də. 886.699-dan bir dənə çox ədəd hansıdır? 700. Kiçiyi də nə yazacağım? Məxrəcimiz eynidir. 886.699-dan bir dənə kiçik 698-ə salam. Deməli, bu B çıx A-nın tam sərhədləri 2 və 3-dür. Onluq sərhədləri isə 2 tam 900 mində 886.698-lə yuxarıdan da 2 tam 900 mində 886.700 olacaq. Belə, bu da oldu üçüncü tapşırığımız. Geçək növbəti, dördüncü tapşırığımızı da yazaq. Deməli, çalışma nömrə 4-də. Deyir ki, ədəd oxu üzərində M, N və K ədədlərinə uyğun ABD nöqtələri qeyd edilmişdir. Yəni ki, baxın, bu A, B, D yoxdur. Bunlardan biri M-dir, biri N-dir, biri K-dir. Amma bilmirik ki, M buradakıdır, buradakıdır, yoxsa onları bilmirik. Onu indi məsələni oxuyandan sonra dəqiqləşdirəcək. Deyir ki, əgər, səhv oxudum, daha doğrusu düz oxumadım, başqa şey oxudum. Deyir ki, əgər M böyükdür N və K böyükdür M olduğu məlumdursa,
Ədəd oxu üzərindəki A, B və D nöqtələrinin hər birinə uyğun gələn ədədi yazın. Yaxşı. Bax, deyir ki, M ədədi N-dən böyükdür. Düzdür. Məsələn, bir dənə ədəd oxu çəkdim. Böyük ədəd harada yerləşir? Sağda. Məsələn, deyirəm ki, bu 3, 2 harada olacaq? Solda. Yəni ki, böyüklər sağdadır, kiçiklər solda. Düzdür. M N-dən böyükdürsə, deməli M sağda, N solda yerləşir. Keçirəm bu birisinə. Deyir ki, K böyükdür M-dən. Əgər K M-dən böyükdürsə, deməli K M-dən sağda yerləşəcək. Düzdür? Bu şəkildə yazdıq. İndi ən sağda olan D olduğu üçün K nöqtəsi D-yə uyğundur. Ortadakı M nöqtəsi B-yə uyğundur. A-dakı N-ə uyğundur. Bax, belə təyin etdi. Sonra deyir ki, şəklə uyğun olaraq M, N və K ədədlərindən və kiçikdir işarəsindən istifadə edir, iki qat bərabərsizlik yazın. İndi baxın, indi ən böyük K-dır. Ən böyük K-dır. Ən kiçik N-dir, ortada da N-dir. Və salam. Bəs böyük, bax, işarəni əksinə dəyişsəm nə olacaq? Bax, bu şəkildə yazıram elə bil. Ən böyüyümüz K-dır, K gələcək burada. Ən kiçiyimiz N-dir, ortada da N-dir. Və salam. Bax, bu şəkildə yazmış olduq. Bu da oldu 4-cü tapşırığımız. Keçə indi növbəti 5-ci tapşırığımızı yazaq. 5-ci tapşırığımızda görək nə deyir? 5-də deyir ki, 1-ci avtomobil X sahada 700 km, 2-ci avtomobil isə Y sahada 630 km yol getdi. A bəndində və B bəndində X ilə Y bizə veriblər, avtomobilin sürətini hesablayın. Sürət nəyə bərabərdir? Bilirik ki, sürət bərabərdir gedilən yol bölünsün zamana. Düzdür? Gəlin hesablayaq. İndi A bəndində deyir, birinci avtomobil X saatda 700 km. Həm də ki, sürət 1 saatda gedilən yoldur da. Əgər birinci avtomobil X saatda 700 km yol gedibsə, onda 1 saatda nə qədər yol gedəcək? 700 bölünsün X. Yəni, bu şəkildə məntiqlə də tapa bilərsiniz. Deməli, A bəndində birinci avtomobilin sürəti bərabərdir. Nə qədər yol gedib? 700 km. Neçə saatdir? X saatdir. X nədir? 12,5. O da bərabərdir. Bax, vahidimiz nə olacaq? Kilometr böl saatla olacaq. Düzdür. İndi biz heç nə 700-ü böləcəyik 12,5-ə. O da eləyəcək nə? 56. 56 kilometr bölünsün saat. Bəs ikinci avtomobilin sürəti nə qədər olacaq? Yenə ikinci 630 kilometr bölünsün. Nə qədər vaxta gedib bunu? 10,5 saatda. Bu da bərabərdir. Deməli, 630-u böləcəyik 10,5-ə. Cavabımız 60 kilometr bölünsün saat edəcək. B bəndində eyni şəkildə edəcəksiniz. B bəndində isə saatlar eynidir. Birincinin sürəti nə olacaq? 700 bölünsün nə? 14. Çünki 14-dür də x. O da bərabərdir. Deməli, 700-ü 14-də böldükdə eləyəcək 50. Vahidimiz də yenə kilometr bölünsün saat. İkincinin isə 630-dur. Y-də 14-dür. Deməli, indi də 630-u 14-də bölürəm, eləyir 45 kilometr bölünsün saat və salam. Bu da oldu 5-ci tapşırığımız. İndi isə 6-cı tapşırığa keçək. Deməli, çalışma nömrə 6. Yazır ki, 2-ci Qarabağ müharibəsində əskərlərimizin qəhrəmanlıqla işğaldan azad etdiyi Şuşa qalasının inşa edildiyi sahə çoxsaylı təpə və yarğanlara qərbdə amfiteatr formasına malik dağ yaylasıdır. Yaylanın ən hündür hissəsi dəniz səviyyəsindən 1600 metr, ən aşağı hissəsi isə dəniz səviyyəsindən 1300 metr hündürlüyə malikdir.
Qalanın dəniz səviyyəsindən H hündürlüyünün ölçüsünü iki qat bərabərsizlik şəklində göstərin. Baxın, yaylanın, məsələn, dəniz səviyyəsi deyək, bu dəniz səviyyəsidir. Dəniz səviyyəsi. bax, yaylanın bu hündürlüyü, deyək ki, yaylanın ən hündür hissəsi dəniz səviyyəsi 1600. Bax, tutaq ki, bu dəniz səviyyəsidir. Bax, bu dəniz səviyyəsidir. Yaylanın ən hündür hissəsi dəniz səviyyəsindən 1600 metr hündürlükdədir. Ən aşağı hissəsi isə dəniz səviyyəsindən, təqribi sizə başa salmaq üçün belə bir şey çəkdim, 1300 metr hündürlükdədir. İndi burada da bir dənə qala varsa, bu qalanın hündürlüyünü bilmirik nə qədər. Məsələn, deyək ki, hündürlüyü x metrdir. Qalanın hündürlüyü. Biz bu qalanı dəniz səviyyəsindən olan hündürlüyünü tapmalıyıq. Bax, dəniz səviyyəsindən olan hündürlüyü. Aydın məsələdir ki, bax, bu hündürlüyə neçə deyiblər? H deyiblər. Bu H, nəyinə nəyin arasında yerləşəcək? 1300 ilə x-ın cəmi, 1300 plus x-ın, 1600 plus x-ın arasında yerləşmiş olacaq. Və salam, keçirik növbəti 7-ci tapşırığımıza. Görək 7-də nə deyir? 7-də deyir ki, ifadələrin qiymətini hesablayın. Çalışma nömrə 7. Buna baxaq görək yazır. Hə. Deməli, A bəndində deyir ki, mənfi 6 tam 1965 üstə gəlinsin 23 tam 10'da 3 bərabərdir. Biz demişdik ki, ədədlərin biri mənfi, biri müsbət olduqda böyükdən kiçiyi çıxırıq. Böyük ədəd nədir? 23 tam 10'da 3'dür. Düzdür. Biz elə bil ki, 23 tam 10'da 3'dən 6'a çıxacağım. Çıxacağım 6 tam 1965'i. Çıxdım. Amma böyün işarəsini yazacağım. Böyün işarəsi müsbət olduğu üçün elə cavabım da müsbət olacaq. 10'dan 5 çıxanda 5, 9'dan 6 çıxanda 3, 12'dən 9 çıxanda 3, 22'dən 6 çıxanda 16. Deməli, cavabımız 16 tam 1335 etmiş oldu. Keçək indi növbəti variantı yazaq. Deməli, B bəndində nə deyir? B-də deyir ki, 6 tam 10'da 2 vurulsun, mənfi 1 tam %33 bərabərdir. Müsbəti mənfiyə vuranda işarəmiz mənfi eləyəcək. Düzdür, neynirəm mən 133-ü vururam birinci 62-yə. 6, 6, 2, 18, 19, 7 toplasam, 6, 14, 12, 8. Deməli, 1, 2 dənəsi, 3 dənə sayacağım vergildən sonra. Deməli, cavabımız mənfi 8 tam 1246 etmiş oldu. Növbətiyə keçək. C bəndinə baxaq. Deməli, C-də. 53 tam 10'da 4'ü böləcəm nəyə? Mənfi 15'ə. O da bərabərdir nəyə? Müsbəti mənfiyə böləndə işarəmiz mənfiyidir. Düzdür, 53 tam 10'da 4'ü də 15'ə bölsəm, eləyəcək 3 tam %56. D bəndinə baxaq. Deyək ki, 99 çıxılsın 9 tam 1904 bərabərdir. Böyük olan nədir? 99. Deməli, mən 99'dan 9 tam 1904-ü çıxacam. Cavabımız 89 tam 1096 eləyəcək. Böyüyün işarəsi müsbət olduğu üçün cavabımız da müsbət edir. Y bəndinə baxaq. Mənfi 0 tam 1016 vurulsun, 0 tam %25 bərabərdir. Müsbəti mənfiyə vuranda işarəmiz nə eləyəcək? Mənfi. Və biz 16'nı vururuq 25'ə. Cavabımız eləyir 400, düzdür. 1, 2, 3, 1, 2, 5 dənə rəqəm sayacağım. 1, 2, 3, 4, 5. 0 tam 1004. Deməli, 0 tam 1016'nı vuranda
0 tam %25'e, 0 tam %4 etdi. F bəndinə baxaq, amma mənfi elədi də. F-də də 75-i böləcək 1 tam %25'e. O da bərabərdir. Müsbəti müsbətə böləndə cavab müsbət idi. 75-i də 1 tam %25'e böləndə cavabımız 60 edəcək. Və salam. Səhifə 56-da olan tapşırıqlarımızın izahları bu qədər oldu. Əgər videoda hər hansı mexaniki səhifə bilmədən yol verdimsə, üzrlü hesab edin. Hələlik.